Hüseyn ya Hüseyn. Bu axır neçə günlər bundan qabağa qədər gedən Qarabağ döyüşləri ki, hər kəsə məlumludur. İslam qoşunu Şüfür qoşununun qabağında döyüşürdü. Və 3000-ə yaxın Azərbaycan tərəfi şəhid verdi və bunların içində elə şəxslər var idi ki, həqiqətən də o döyüşün içində belə İmam Hüseyn əleyhissəlamın o elə digə hərəkət döyüşdə göstərdiyi dinə olan e, o də verdiyi dəyəri ki nümayiş elətdirdi. Oxlar altında namaz qılırdı. Biz bunu Qarabağ müharibəsində müşahidə elədik. Qarabağda Hüseynçilər Allahı tanıyıb Əhləbeytə vəbəstə olan Əhləbeyt eşqi ilə yaşayan şəxslər döyüşdə aksərən və onlar canlarını əldən verdilər. Əksərinin də çoxunun da vəsiyyətinə baxırsan, məni İmam Hüseyn mərsiyəsi ilə dəfn eləyin. Şahidlərdən biri dedi: "Susuz idi." Dedilər: "Süit, döyüş axır vaxtlar idi, canlarını əldən verirdilər, şahadətə qovuşurdular." Dedi: "Yox, mənim əhdim var Hzrət Əbilfəz Əbbas, mən də susuz dünyadan gedəcəm." Qarabağ döyüşlərində bu səhnələr sərgilənməy idi. Həqiqətən biz Qarabağ döyüşündə gördük ki, İmam Hüseynin məktəbi həqiqətən də bir böyük bir iş görmüşdü. Bu cavanların üreində, ruhumda. İmam Hüseyn məktəbi qiyamətə qədər təsirə malikdir. Heç kəs bunun təsirini aradan apara bilməz. Çünki bu təsiri Allah bərqərar edib və onun nəzarəti altındadır. Qarabağ döyüşləri həqiqətən də çox çətin döyüşlər oldu, xatirələr deyirlər döyüşlərdən. Nə vəziyyətlər, başvəh ay ansadəsələr baş verdi. Düşmənin iyrənc hərəkətləri, cəsədləri yandırmaq və ayrı cür işlər görmək ki, bunlar dünyaya görə aşkar olsun. Kullu yavmun Aşura, kullu arzın Kərbəla. Hər gün Aşura, hər yer Kərbəla. Döyüş İraqda da olsa, döyüş Fələstində də olsa, döyüş Qarabağda da olsa, əgər orada haqq tərəf varsa, haqq tərəf döyüşsə, ora Kərbəladır, ora İmam Hüseynin tərəfidir. Batil tərəfdə Yezidin tərəfidir. Zaman dəyişə bilər, məkan dəyişə bilər. Ancaq fərdlər də dəyişə bilər, ancaq hədəf dəyişmir. Əgər hədəf dəyişməsə, əsl həqiqət bu hədəfin içindədir. Fərdlərin əvəz olmağının nevi yoxdur. Məkanın, zamanının fərqlənməyinin nevi və eybi yoxdur, amma sas budur və yetərlisi budur ki, hədəf dəyişilməsin. Axır vaxtlarda baş vermiş hadisələr bizə bir dünya həqiqət aşkar edir. Və düşmənin həqiqətən iç üzünü ortaya qoyur, iyrənc sifətini ortaya qoyur. Əgər bu rahat evində oturmusanssa, rahat ailə ilə həmsöhbətsənsə, rahat işə gedib gəlirsənsə Həyat rahat davam eləyirsə, bunu bilməliük ki, biz o şəhidlərə borcluyuq. Qaraqab şəhidlərinə borcluyuq. Müdafiənin hərəmə borcluyuq. Qasim Süleymanlilərə borcluyuq, Polad Həşimovlara borcluyuq, mübariz İbrahimovlara borcluyuq. Və Allahdan istəyirik ki, Allah bizə düşməni tanıyib, onların fitnəsindən ağah olmağı, dostu tanıyib, yaxşını tanıyib Onların şəxsiyyətindən qafil olmamağı nəsib eləsin və Allah bizi daima həq yolunda sabitqədəm qərar versin. Allah cəmi şəhidlərə rəhmət eləsin və onları bizə duacı qərar versin və aqibətimizi şahadətlə tamamlasın. Vəsallamu aleykum və rəhmətullah və bərəkət.